Xahiş eləyirəm, Səttar, mənə həb gətir, yalvarıram sənə. Çingiz. Xahiş eləyirəm. Mən bunu eləyə bilmərəm. Əgər rəis xəbər tutsa, məni sağ buraxmaz. Yox, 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 yox. Mən sənə nəzarət eləməliyəm. Xahiş eləyirəm. Səttar, bu ikimizin arasında qalacaq. Mənə kömək elə, nə olar? Xahiş eləyirəm, nə qədər istəsən pul verərəm. Çingiz, yaxşısı budur, yatmağa çalış, belə olmaz. Səttar! Səttar! Xahiş eləyirəm, kömək elə! Axı, mən burada ölürəm! Səttar! Bütün bədənim ağrıyır, Səttar! Xahiş eləyirəm! Alo, Baha, tez mənə həb təşkil elə. Tez gətir, yaxşı? Amma elə ki, heç kim bilməsin. Öz aramızda qalsın. Aydındır? Sağ ol. Çox sağ ol, Səttar. Minnətdaram sənə. Çox sağ ol. Çingiz, bir də məndən həb istəmə. Aydındır? Yaxşı. Əgər Dövran bəy bundan xəbər tutsa, məni diri-diri bastıracaq. Yaxşı. Bu birinci və axırıncı dəfə olsun. Yaxşı. Hə, bir də sən müalicəyə razı olacaqsan. Aydındır? Əlbəttə. Əlbəttə. Mən özüm də. Artıq bezmişəm, Səttar. Bir də səndən həm istəməyəcəm. Müalicə alacam. Bax, bu kişiyə yaraşan hərəkət. Sağ ol, Səttar. Çox sağ ol. Xahiş eləyirəm. Adamlarına de, qoy həbi tez alıb gətirsinlər. Səttar, xahiş eləyirəm. Yaxşı. Xahiş eləyirəm. Biraz tez, nə olar. Bağışlayın. Hə, buyurun. Xanım qız, siz məni tanımırsınız. Hə, sizi ilk dəfədir görürəm. Sizə necə kömək eləyə bilərəm? Mən yaxınım Zeynəb axtarıram. Əvvəl yaşadığı evə getmişdim. Hı-hı. Amma oradan köçüb gedib. Mənə dedilər ki, onu bir neçə dəfə sizlə bir yerdə görüblər. Ona görə də sizin yanınıza gəlmişəm. Sizi də tapmaq o qədər də asan olmadı. Siz Zeynəbin nəyisiz? Öyrənə bilərəm. Mən onun əmisiyəm. Əmisi? Hə. Axı Zeynəb mənə əmisi olduğunu deməyib. O mənə demişdi ki, heç kimi yoxdur. Düzünü desəm, Zeynəbin heç özünün də əmisi olduğundan xəbəri yoxdur. Xahiş eləyirəm, qardaşım qızının harada olduğunu mənə deyin. Onu bircə dəfə də olsa görməliyəm. Mən tezliklə xaricə çıxıb gedəcəm. Allah bilir, mən onu bir də nə vaxt görə biləcəm. Zeynəb təzəli içəri gedib. Doğrudan? Hə, indi sizə... Hı-hı. Onun ünvanını verirəm. Nə yaxşı. Buyurun. Hı. Deyin, telefona qeyd edeyim. Hə, həkim. Nə deyirsiniz? Məncə biz onu xəstəxanaya aparmalıyıq. Vəziyyəti ağırdır. Mən oğlumun... Xəstəxanada yataraq müalicə almağını istəmirəm, həkim. Mən evdə sizin üçün lazım olan bütün şəraiti yaradacam. Düşünürəm ki, xəstəxanada müalicə alsa daha yaxşı olar. Xəstəxanada həkim nəzarətində olacaq. Rəis, yaxşı olardı ki, həkimin dediyi kimi eləyək. Biz Çingizi evdə müalicə elətdirəcəyik. Özünə gələndə onun üçün nəsə eləməliyik, Səttar. Bu işlə birbaşa sən məşğul olacaqsan, aydındır? Necə məsləhətdir, rəis?
Özün, yaxşı bilirsən ki, mənim oğlumu bu vəziyyətə kim salıb? Başa düşdüm, rəis. Sən həkimlə danış. Lazım olan müalicələr olunduqdan sonra ödəniş eləyib onu evə yola salarsan. Məni niyə çağırmısınız, Rəsul bəy? Sənlə vacib bir məsələ barədə danışmaq istəyirəm. Maraqlıdır. Sizin kimi bir iş adamının mənlə nə iş ola bilər ki? Cəsur, birbaşa mətləbə keçək. Bilirsən ki, biz nə vaxt Atabəylə əməkdaşlıq eləmək istəyirdik. Amma bu məsələ yarımçıq qaldı. Mən istəyirəm ki, mənim yanımda cavan, ağıllı, cəld, fərasətli oğlanlar olsun. Onda niyə Atabəylə işləmədiniz? Atabəy işləmək istəyirdi, amma məncə qaynatası buna icazə vermədi. Dövran bəy? Biz Dövranla əvvəllər birlikdə işləmişik. Bir vaxtlar aramızda çox anlaşılmazlıqlar olub. Bunu gizlədə bilmərəm. Elə buna görə Atabəylə münasibətimiz bir balaca korlandı. Başa düşdüm. Onda mən sizə necə kömək eləyə bilərəm? Yox. Mənim sənin heç bir köməyinə ehtiyacım yoxdur. Gəl, birlikdə çalışaq. Firmalarımızı birlikdə idarə eləyək. Sonrasa firmaya böyük məbləğdə investisiya yatırıb, biznesi daha da böyüdək. Nə deyirsən? Məndən razısan? Rəsul bəy, mən bilmirəm nə deyim. Düzünü desəm, sizdən belə bir təklif gözləmirdim. Bilmirəm, sizin inamınızı doğrulda bilərəm ya yox. Buna əmin deyim. Cəsur bəy, kişi işini gərək kişi görsün. Təklifin barədə yaxşı-yaxşı düşün. Mənim gözləməyə çox vaxtım yoxdur. Çünki bizdən işləmək istəyən firmaların sayı həddindən artıq çoxdur. Onda mən sizin bəzi sənədlərinizlə ətraflı tanış olmalıyam. Əvvəlcə, bunları öz vəkilimlə məsləhətləşim. Bir az düşünüm. Məni düzgün başa düşün, Rəsul bəy. Mən belə bir böyük təklifi düşünmədən qəbul edə bilmərəm. Oldu. Bir də deyirəm, təklifin barədə yaxşı-yaxşı düşün. Mən bütün sənədləri sənin vəkilinə göndərərəm. Amma səhər sən mənə mütləq cavab deməlisən. Əlbəttə. Onda mən sizə səhər mütləq cavab verəcəm, Rəsul bəy. Yaxşı. Salamat qalın. Sən də. Hələlik. Razılaşmayıb. Neyniyəcəksən ki? Zeynəb, sən keç orada gözlə. Mən indi gəlirəm.
Yaxşı, oldu. Həkim, nəticələr necə çıxdı? Narahat olmayın. Sizin analizlərin cavabı yaxşı çıxıb. Müalicəyə vaxtında başlamağınız bizə çox böyük kömək oldu. Həkim, mənim saçım tökülə bilər, orqanizmdə başqa dəyişikliklər ola bilər. Bunu zaman göstərəcək. Əgər sizin vəziyyətiniz yaxşıya doğru dəyişəcəksə, biz buna yalnız sevinə bilərik. Amma çox şeyə ümid eləməyin. Yaxşı, başa düşdüm. Həkim, mənim sizdən bir xahişim nə var? Nə xahiş? Mən istəyirəm ki, siz səhətimlə bağlı hər şeyi təkcə mənlə bölüşəsiniz. Çalışın, bütün bunlar aramızda qalsın. Yaxşı, siz necə istəyirsiniz, elə də olacaq. Çox sağ olun. Gələn həftə yenidən müayinəyə gələcək. Oldu. Gününüz özünüzə yaxşı baxın. Gümüşüm, əzizim, necəsən? Hə, əzizim, yaxşıyam, çox sağ ol. Nə oldu? Bugünkü müayinə necə keçdi? Müayinə yaxşı keçdi, amma həkim dedi ki, heç bir dəyişiklik yoxdur. Yox, mən buna inanmıram. Allahın köməyi ilə sən mütləq sağalacaqsan, əzizim. Mənə qulaq as. Əsas odur ki, sən özünü buna inandırasan, yaxşı? Yeri gəlmişkən, bəlkə bugün harasa şam eləməyə gedək, nə deyirsən? Çoxdan da heç yerə çıxmırıq. Gecəni maraqlı keçirdərik. Hazırlaş, gəlib sən özüm götürəcəm. Yox, mən bugün yorulmuşam. Yaxşısı budur, sən Zeynəblə get. Əzizənin də evdə ürəyi sıxılır. Mən dedim ki, sənlə gedəcəm. Eşitmirsən məni? Axşama hazır ol. Gəlib sənə götürəcəm. Aydındır? Yaxşı. Oldu. Salam, Ata bəy. Salam, Züleyxa. Məni görən kimi niyə bu qədər təəccübləndin? Hər şey yaxşıdır? Düzünü desəm, bura gələcəyini heç gözləmirdim. Sən artıq mənim ziyarətlərimə öyrəşməlisən. Hə, yeri gəlmişkən, eşitdim ki, evlənmişsən. Təbrik eləyirəm. Çox sağ ol. Deyəsən, hamı evlənməyindən xəbərdardır. Nəinki hamı xəbərdardır, hətta bütün şəhər bundan danışır. Yaxşı. Onda de görüm, bütün şəhər nə deyir? Nə deyəcək ki? Deyirlər ki, axı onun xəstə arvadı var, o nəyə görə başqası ilə evlənib? Amma mən onlara bir-iki kəlmə söz dedim. Dedim ki, arvadınız razılıq verirsə, onda siz də evlənin. Məncə, hər qadın belə bir şeyə heç vaxt razı olmaz. Düzdür? Sənin bəxtin yaman gətirib. Hə, Ata bəy, sən məndən razısan? İndi sən bura dedikoduları mənə danışmaq üçün gəlmisən, Züleyxa. Dedikodulara başım qarışdı. Bura niyə gəldiyimi tamam unutdum. Mənim bizneslə bağlı bir neçə ideyam var. Ümid eləyirəm ki, sən onlara baxıb öz fikrini bildirəcəksən. Məncə qardaşın bu biznes ideyaları barədə daha yaxşı bilir. Niyə onun yanına getməmsən ki? Mənim qardaşımla münasibətim heç cür qaydasına düşmür. Axı bunu bilirsən, sənsə öz dəyərli tövsiyələrini yəqin ki, məndən əsirgəməzsən. Ona görə sənin yanına gəlmişəm. Axı, mən sənin üçün kiməm? Mən sənin keçmiş məşuğunun kürəkəniyəm. Ona görə də, mənim səndən danışacaq heç bir söhbətim yoxdur. İndi isə çıx get burdan. Bundan sonra bir də səni öz şirkətimdə görməyim. Mənə qulaq as, Ata bəy. Sənin mənlə bu cür danışmağa ixtiyarın yoxdur. Sənlə necə danışmalıyam? Nə qədər ki, səni təhqir eləməmişəm, kabinetimi tərk elə. Çıx get. Ata bəy, mən sənlə başqa yerdə, başqa cür danışacaq. Salamat qal. Əcəb evdir, gülü. Əsl saray da.
Görəsən bu adamlarda bu qədər pul hardandır? Bilmirəm. Ay səni. Buyurun, pulunuz. Sağ olun. Vay. Mənə bax. Sənin qardaşın arvadı əməlli başda gözəlləşib. Dəqiq bilirsən ki, Zeynəb ərə gedib. Sən buna əminsən? Hə, əminəm. Bu barədə araşdırmışam. Elə o qız da bunu mənə tam əminliklə dedi. Həm də mən əmin olmaq üçün qardaşın qızının əvvəl harada işlədiyini də soruşdum. Sən bir bu Zeynəbə bax, ha. O dəqiq özünə varlı kişi tapıb ərə gedib. Bana bax. Ay səni, ifritə Zeynəb. Gördün necə dəyişib? Eh, Gülü xanım. Bax, indi biz dəqiq varlanacaq. Pullar özü bizə tərəf gələcək. Öz gözlərinlə görəcəksən. Gedək. Getdik. Necəsiz? Gəl oğlum. Atacan. Mən bayaqdan səni gözləyirdim. Gedəndə mən də özündən apararsan, hə? Hara? Gümüş xala dedi ki, bugün sən mənim anamı şam yeməyinə aparacaqsan. Bax, anam da artıq geyinib hazırdır, səni gözləyir. Yox, bugün heç yerə getməyəcəm. Çünki çox işləmişəm, yorulmuşam. Yaxşısı budur, sən ananla gedərsən, oldu? Mən istəyirəm, hamımız birlikdə gedək. Xahiş edirəm, atacan, gedək. Atabəy, yazıq uşaq neçə saatdir ki, oturub səni gözləyir. Xahiş edirəm, birlikdə gedin. Onda mən də getmirəm. Mən sənə dərman verməliyəm. Ehtiyac yoxdur, mən yaxşıyam. Sən dərmanı qaydandan sonra da verə bilərsən. Bu dəqiqə vacib olan Əzənin könlünü almaqdır. Xahiş edirəm. Atabəy. Tez git, əyinini dəyiş gəl. Əzizə ilə Zeynəbi gəzməyə apar. Dur, oğlum. Yaxşı. Mən yorğunam. Gedim biraz dincəlim. Oğlum, deməli gedirsiz, hə? Gedin gəzin. Qoy uşaq sevinsin. Yaxşı. Onda gedək. Yox, mən getmirəm. Yaxşısı budur, Əzizə ilə ikiniz gedin. Elə şey olmuyor. Sən də bizlə gedirsən. Yoxsa Əzizə bizdən küsəcək. Düzdür, Əzizə? Hə. Ana, sən də bizlə gəl. Yaxşı. Onda gəlin, gedək. Gedək. Salat istəyirsən? Hə. Buyurun. Yaxşı, qızım, sənin üçün hansından süzüm? Bundan istəyirsən? Hə, istəyirəm. Sən özün süzəcəksən? Hə, mən. Mən özüm süzəcəm. Sənə... Mənə ata deməyə kim öyrədir? Anam. Məncə, bizim hansı vəziyyətdə və nə üçün evləndiyimizi bilirsən, düzdür? Bilirəm. Lap yaxşı. Qızım, yeməyini ye. Onda xahiş edirəm ki, məndən çox şey gözləmə. Gəl aramızda olan hörməti də məhv eləmək. Yaxşı? Narahat olma. Mən hər şeyi bilirəm, başa düşürəm. Mən sənə problem yaratmayacağım. Ha, əla. Mən bacardığım qədər imkan daxilində nəzakətli olmağa çalışıram. Düzdür, Gümüş əlindən nə gəlirsə eləməyə çalışır. Amma bu onun üçün o qədər də asan deyil. Sən də qadınsan.
səni başa düşürəm. Düşünürəm ki, onu məndən daha çox sən anlaya bilərsən. Başa düşürəm. Şadam ki, məni başa düşürsən. Belə. Yenə istəyirsən? Hı-hı. Mən istəyirdim Əzizənin bağçası barədə sənlə məsləhətləşim. Aha. Onu yeni bağçaya yazdırmaq lazımdır. Hı-hı. Bunu özüm həll eləyərəm. Çox sağ ol. Sağ ol, ehtiyac yoxdur. Neyse, yeməyinizi yiyin. Buyurun. Allahu Ekber. Necəsiz? Şükür Allah'a, yaxşıyıq. Xoş gəlmişsiz, Quda. Qızım hanı? Yuxarıda, indi gələr. Salam, xoş gəlmişsin. Salam, xoş gördük. Gəl əyləş, qızım. Yaxşı. Qızım, yaxşısan? Hə, hələ ki, yaxşıyam. Özünü yaxşı hiss edirsən? Quda, siz bu toy hazırlığından yorulmamısınız ki? Yox. Biz böyük toy eləmədik ki, sadəcə kiçik bir yığıncaq. Mən hələ də bunu anlaya bilmirəm. Yaxşı, onlar cavandır, keçirəm. Amma siz, Ağbirçək xanımsız, özünüzə görə yaşınız, həyat təcrübəniz var. Necə belə bir səhvə yol verdiniz? Mənim qızım hələ sağdır. Hələ də ağlım kəsmir ki, ikinci gəlini bu evə necə gətirə bildiniz? Axı bunu... Bilirəm nə deyəcəksiniz. Amma hər bir halda mən bunu ailəm üçün hörmətsizlik hesab edirəm. Ata. Sən qarışma. Ged əşyalarını yıx, gedirik. Ata, mənə qoyarız, xayiş edirəm. Əzizə, qızım, şara görə sağ ol, de. Ata, çox sağ ol. Şar xoşuna gəldi. Yaxşı, yaxşı. Oy, İndi gəl. Salam, xoş gördük. Siz yavaş-yavaş yuxarı qalxın. Yaxşı, yaxşı, qalxırıq. Salam, ələküm. Qızım, mən sənə dünən də dedim ki, ərin onsuz da ikinci dəfə evlənmək niyyətində idi. Sənin təklifin isə onun üçün yaxşı bəhanə oldu. Bax, görürsən, təəssüf ki, biz hazırda bunun şahid olduq. Tez ol, hazırlaş. Əşyalarını yığ, evə gedirik. Orada səni heç kim təqqir eləyə bilməz. Bunu yaxşı bilirsən. Yenidən şahzadələr kimi yaşayacaqsan. Ata, bu sizin düşündüyünüz kimi deyil. Hə, düz deyirsən, düşündüyüm kimi deyil. Mənim heç ağlıma da gəlməzdi ki, hər şey gəlib bu həddə çatacaq. Dövrən ata. Tez ol, qızım. Mən bu adamla nəinki kəlmə kəsmək, heç qarşısında belə oturmaq istəmirəm. Gümüş heç yerə getməyəcək. Niyə? O niyə burada qalmalıdır ki? Onun burada sənlə birlikdə qalması üçün nəsə bir səbəb var? Səbəb var. Səbəb odur ki, gümüş mənim arvadımdır. Bunlar cəfəngiyyətdir, hamısı boş sözlərdir. Bu onun burada qalması üçün səbəb ola bilməz. Onu sevdiyini deyirsən, amma küçədə başqası ilə əylənirsən. O burada niyə qalmalıdır? Sənin küçədə başqası ilə gəzdiyini görmək üçün? Mənim qızıma boş sözlər, boş vədlər ver. Amma başqasına gül, çiçək, hədiyyə, hələ xəstəliyi bəs deyilmiş kimi, bir də sənin eşq macərana tamaşa eləməlidir, əsəbləşməlidir, həyatı bundan da betər olmalıdır. Yox. Mən gümüşü sevirəm. Mən onun üçün yaşayıram. İnanın mənə, mən neynirəmsə, gümüş istədiyi üçün eləyirəm. Onun arzusu yerinə yetsin deyə eləyirəm. Deməli, o sənə deyib ki, başqası ilə küçədə gəz? Sən indi güya gümüşün istəyi ilə hərəkət eləyirsən? Tutaq ki, o sənə dedi ki, bu dəqiqə səni. Bu evi tərk eləyirəm, çıxıb gedirəm. Sən yenə də ondan razılaşacaqsan? Gümüş. Sən niyə atana belə olmadığını demirsən? Əzizim, mən səni nə vaxt səncitmişəm? Sən yaxşı bilirsən ki, mən səni heç kimə dəyişmərəm. Axı, niyə sursan, gümüş? Cavab ver də. Hər şeyi atana başa sal. Mən yenə də gümüşü özümlə aparıram. Quda,
Biraz sakitləşin. Gümüşə həyəcanlanmaq, əsəbləşmək olmaz. Yoxsa halı pisləşəcək. Mən sizə. İndi hər şeyi bir də danışacağım. Gümüş otağına aparım, indi qayıdıram. Gedək əzizim. Gəl, gedək, gəl. Xahiş edirəm. Sakitləşin. İcazə verin, biraz özlərinə gəlsinlər. Gümüş, necəsən? Gümüş, ağrıların yoxdur ki, ha? Sən niyə mən atandan öz-üzə qoyursan? Axı, mən buna sən pis olmayasan deyə razı oldum, düzdür? Bunu yaxşı bilirsən. Aa, başa düşdüm. Elə günün sabah bu axmaq oyunu bitiririk, yaxşı? Gümüş, hər şeydən əvvəl mənə sənin sağlamlığın vacibdir. Yaxşı? Çay lazım deyil. Əlindəkini yerə qoy, otur. Sənin valideynlərin var? Yox. Bəs kimin himayəsində böyümüsən? Valideynlərim öləndən sonra mən rəhmətli nənəmin yanında qalmışam. Deməli, sənin nənəm böyüdüb. Amma tərbiyə verə bilməyib. Sən evli bir kişi ilə onun puluna görə evlənirsən, hə? Heç utanmırsan? Sən necə qadınsın? Hələ üstəlik, mənim qızımın xəstəliyini bilə-bilə bundan istifadə edirsən? Əgər sənə ev lazım idisə, bunu mənə deyərdin. Sənə istədiyin qədər pul verərəm. Nə qədər lazımdır? İstədiyin məbləği verə bilərəm. Bu da, siz nə danışırsınız? Sakitləşin, xahiş eləyirəm. Bu qızın heç bir günahı yoxdur. Qəsdən gəlini də özünüz tapmışsınız ki, mənim qızımı təhqir eləsin. Heç hardan gəldiyi belə bəlli deyil. O mal mülk üçün hər şeyə hazırdır. Əsl əxlaqsızdır. Quda! Amma mən bu məsələni qoymayacağım belə qalsın. Dedim ki, xəbəriniz olsun. Nəysə. Bütün bu elədiklərinizə görə cavab verəcəksiniz. Bu nədir belə? Sən niyə məni belə bir yerə çağırmısan? Nədir? Xoşunuza gəlmir? Əladır ki. Qulaq as mənə, gedək burdan. Sən də seçmisən? Biraz, bax, bu qədər içdim. Niyə içmisən? Bu qədər içməyinə nə ehtiyac vardı? Ümumiyyətlə, burada nə işin var, hə? Bura heç yaxşı yer deyil. Axı, nəyə görə? Mən yorulmuşam, hər gün evdə mübahisədir. Bütün bunlar məni artıq boğaza yığıb. Bir balaca əhvalımı qaldırmaq istəyirəm, indi də siz deyməyə başlamışsınız, Cəsur bəy. Mənə bax, qalx ayağa. Yaxşısı budur, səni evə aparım. Gedək. Yox, mən getmək istəmirəm. Mən hələ istədiyim qədər rəqs eləyə bilməmişəm. Bəlkə məni rəqsə dəvət eləyəsiniz. Hay Allah. Axı, niyə o saat hirslənirsiniz? Sən bura tək gəlmişsən, yoxsa kimdənsə gəlmişsən? İki qız rəfiqəmlə. Onlar hardadır? Buralarda, haradasa rəqs edirlər. Baxın, orada. Aha, bax, buradadırlar. Hey,
Canım, mən hələ rəqs edirəm. Sənin ağlın yerindədir, sən nə edirsən? Gəl, gedirik. Yox. Sənə dedim ki, gedirik. Ay, ay, buraxın, buraxın məni. Mən heç yerə getmirəm. Buraxın məni. Siz məni rəqs eləməyə qoymadınız. Gərək sizi çağırmazdım. Biz indi hara gedirik? Hara gedəcəyik? Səni evə aparıram. Başqa hara gedəcəyik ki? Bilmirəm, amma mən evdən çox bezmişəm. Hər gün mübahisə, hər gün qalmaqal. Göz yaşları, bizim ev artıq mərasim zalıdır. Necəsən, qızım? Ay, sabahın xeyir, anacan. Sabahın xeyir. Rahat yata bilmisiniz? Hə, şükür Allaha. Oturun, anacan. Yorğun deyilsən ki? Yox, siz necəsiz, anacan? Yaxşıyam, şükür Allaha. Qızım, gəl eyləş. Anacan, hə? Üzürü sayın. Mən artıq kimlə necə davranacağımı bilmirəm. Narahat olma, qızım. Hər şey qaydasına düşəcək. Sadəcə səndən kiçik bir xahişim var. Mənə Gümüşün yanında ana demə. Onu daha da incitməyək. Onsuz da yazıq əzab çəkir. Mən hər şeyi başa düşürəm, anacan. Çox sağ ol, qızım. Çox yaxşı qadınsan. Gözəl hələ yuxudan oyanmayıb. Yox, anacan. O dedi ki, birinci dərsi yoxdur. Tapşırdı ki, heç kim onu yuxudan tez oyatmasın. Ona görə oyatmadım. Yaxşı, başa düşdüm. Sən işinlə məşğul ol, qızım. Səhər yeməyini hazırla. Anacan, Əzizə yuxudan oyanıb. Mən tez baxıb gəlirəm. Yaxşı, İndi qayıdıram. Get bax. Alo. Alo. Gözəl, hardasan? Otağımda yatıram. Nə olub ki? Vay. Kimdi? Mənəm, Zeynəb. Mən otağına qalxdım, amma orada yox idin. Axı, heç kim mənim otağıma gəlməyib. Aa, belədir. Mən elə bu dəqiqə sənin otağındayım. Otağında dayanıb səni yığmışam. Mən hardayım ki? Mən hardan bilim, sən hardasan. Amma anana dedim ki, sən hələ də yatırsan. Tez özünü evə çatdır. Yaxşı, gəlirəm. Yaxşı, gəl. Oy. Cəsur bəy? Cəsur bəy? Ey! Qalxın, Cəsur bəy. Oyanmısan? Deyə bilərsiniz, mən niyə buradayam? Məni niyə öz evinizə gətirmişsiniz? Dünən o qədər içmişdin ki, heç özündə deyildin, huşunu itirmişdin. O vəziyyətdə səni evə apara bilməzdim. Nə? Buna görə məni öz evinizə gətirməliydiniz? Hə, bəs hara apara bilərdim ki? Ay Allah, mən heç nəyə xatırlamıram. Axı, dünən gecə nə baş verib? Sən məni kluba çağırmışdın. Mən ora çatanda sən elə sərxoş idin ki, ayaq üstə dayana bilmirdin. Ay, sizin dünən kluba gəlməyinizi xatırlayıram. Ondan sonrası yadımda deyil. Bilirsən, sən çox içmişdin. Klubdan səni güclə çıxartdım. Sonrası məcbur olub bura gətirdim. Bəs sonra? Sonra nə baş verdi? Sonra biz yatdıq. Sənin başın xarabdır. Ağlına pis şeylər gəlməsin.
Görmürsən, mən burada, qonaq otağında yatmışam? Yaxşı, hazırlaş gedək. İşə getməliyəm. Artıq gecikirəm. Cəsur bəy, biraz tez olun. Mən də gecikirəm. Yaxşı, yaxşı. Bu dəqiqə. İndi çıxıram. Sabahınız xeyir. Sizə kim lazımdır? Hər şey yaxşıdır? Buna nə oldu? Qəribədir. Kim idi gələn? Mən qapının zəngini eşitdim. Bilmirəm. Gələn bir qadın idi. Məni gördü, gözləri doldu. Sonra da çıxıb getdi. Ağlaya-ağlaya dəli kimi küçəyə qaçdı. Necə qadın idi? Qara saçdı. Bu ki sümbülədir. Cəsur bəy.